Bakıda dənizin kənarında fəaliyyət göstərən ictimai yaşayış obyektində qanunsuz vəhşi quşlar saxlayan sahibkar cərimələnib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinə bildirilib ki, Nazirliyə Pirşahı qəsəbəsində fəaliyyət göstərən ictimai yaşayış obyektində qəfəsdə vəhşi quşların saxlanılması ilə bağlı şikayət daxil olub. Şikayət ətraf mühit mühafizəsi departamentinin əməkdaşları tərəfindən dərhal yerindəcə araşdırılıb. Araşdırma zamanı Sabunçu rayonu Pirşahı qəsəbəsində dəniz kənarı zonada fəaliyyət göstərən ictimai yaşayış obyektində qanunsuz olaraq təbiətdən götürülən 2 bozqır quşunun qəfəsdə saxlanıldığı faktı təsdiqini tapıb. Faktla bağlı obyektin sahibi Bəxtiyar Məmmədov barəsində protokol tərtib olunub və o inzibati xətalar məcəlləsinə əsasən 500 manat məbləğində cərimə edilib. Vəhşi quşlar götürülərək təbiətə buraxılıb.